Murat, təbrik edirik ilk qələbə münasibətilə. Döyüş haqqında fikrini bilmək istərdim. Çox sağ olun. Fikir haqqında Çin rəqibim idi. Biraz məndən də hündür idi. Belə heç vaxt vuruşmamışdım ondan. Ancaq belə yarışlarda görmüşdüm. Ancaq heç vaxt bir yerdə düşməmişdik. İndi birinci dəfə vuruşdum. Əsas psixoloji şeydi. Onu da çi keçdim. Belə yaxşı oldu. Hər bir idmançı müəyyən bir döyüşdən sonra özü də hiss eləyir ki, nəyə qadirdir? Bu döyüşdə nəyi hiss elədi? Sən nəyə nail ola bilərsin olimpiyadada? Özümü yaxşı hiss elədim də. Belə özümdən gözləməzdim. Niyə bildim ki, olimpiyadadır. Ona görə biraz həyəcanlı olacağım, ancaq belə yaxşı oldu. O qədər belə həyəcanlı olmadı. Ümumiyyətlə, olimpiyada hazırlığınız necə keçir? Çox yaxşı, olimpiyada hazırda çox yaxşı keçir. Harada hazırlaşırsınız? Amerikada, 3 dəfə Amerikaya gedmişdi. Bakıda hazırlaşırdı. Çoxlu, həmişə komanda, başqa ölkələrin komandaları gəlirdi. Onlarla hazırlaşırdı. Çox yaxşı hazırlıq keçmişik. İndi növbəti rəqiblərin kim ola bilər? İndi OBC döyüşüm ayın 12-si olacaq. İnşallah Rus rəqibindən düşmüşəm, Rusla vuruşacaq. Onunla döyüşmüsən mi? Yox, onu da, o məndən biraz yaşda belə böyüdü. Ona görə heç vaxt bir yerdə düşməmiş. Ringdə görüşərik inşallah, bilərəm. Digər idmançılar, məşhur idmançılar? O da məşhur idmançılarından biridir, reytingi olanlarından biridir. Sonradan da ki, Kazak da var, onunla, bundan sonra döyüşə bilərəm. Ondan sonra Kuba da var, Kuba ilə döyüşə bilərəm. Yəni ki, uçsam, hamısı dalbadal gəlirlər. Kəmran, ən əsası, əhvar rüyəniz necədir, uqatınız necədir? Çox yaxşı, çox yaxşı özümü hiss eləyirəm. Belə, heç nə sıxmır, məni çox yaxşıyam. Uğur olsun. Çox sağ ol.